Salam, hər vaxtınız xeyir olsun, hamınızı xoş gördük, gözəl insanlar. Bugün sizlərə mənə ən çox verilən suallardan biri biskvitin resepti, biskvitin resepti. Odur ki, arzusunda olan insanlara biskvitin reseptini göstərəm. Odur ki, sona kimi baxın, videomuzu beğenin, mütləq və mütləq şəkildə daha çox insanın qarşısına çıxsın. Videomuz keşfette kalsın. Ve budur. 5 tane yumurtanı sarısına ağından ayırırıq. Ve mikserle çırpırıq. Yumurta tam kabarırıq kimi. Bu arada da kanalımıza abone olmayanlar kanalımıza abone olun. Destek olun. Her tortunda yeni sifarişlerim olanda sayfamda, profilimde paylaşıram. YouTube kanalımda da paylaşıram. Hazırlanmağını göstereyim sizlere. Abone olun ki yeni əlişlerimi de görəsiz. Bundan sonra da başka reseptler, pirojnalar olacaq, desertler vs. kurabiyelerin hazırlanmağını inşallah bundan sonra göstereceğim. O da ki kanalıma abone olun, videolarımı beğenin. Kanalımız inkişaf eləsin, büyüsün və yumurta qabarandan sonra mikserle çırptıq yumurta qabardı. Çox adam məndən soruşur neçə dəqiqə. Təxminən boş yumurtanın ağını 2-3 dəqiqə çırpırıq və qabaqcadan çəkdiyimiz 200 qram pesoku şəkəri yumurtanın içinə əlavə edirik və bizi halına gələnə kimi qarışdırır, şəkəri təmiz əriyənə kimi və bu şəkildə bir sözlə krem halı bizi halına gələnə kimi qarışdırırıq, çırpırıq və gördüyünüz kimi sonra yumurtasının sarısını tək-tək əlavə edirik. Və tək-tək əlavə edib təmiz ağ halı gələn qədər qarışdırırıq, tezdən əlavə edirik tək-tək və 5 dənə yumurtanın sarısını da bu şəkildə həll edirik. Və gördüyünüz kimi bu şəkildə təmiz oturuldu, bir rəngdə oldu ağ. Və heç bir yumurta sarısı qalmadı. Və burada mikserlə işimiz qutardı. Qabaqcadan çəkdiyimiz 250 qram un, bir paçka vanil 5 qram, bir paçka qabartma 10 qram una əlavə edirik və onu qarışdırmaq lazımdır ki, qabartma vanil onun hər tərəfinə deysin. Sonra deməyəsiz ki, biskvitin bir tərəfi şişdi, bir tərəfi şişmədi. Ona görə onu hər tərəfi qarışdırmaq lazımdır. Və onu hissə yumurtaya tökürük, qarışdırırıq. Birdən-birə tökməyin hamısını hissə. Mikserlə indi sual verəcək, niyə olmaz? Ona görə olmaz ki, yumurtanın ağı çökər, yatar. Sönər ona görə. Və 3-4 gündə başa saldım. Və bu şəkildə qarışdırıq, onu yedizdirik yumurtaya. Və bu arada da yenə yadınıza salam. Videonun altına abunə olmağı unutmayın. Bəyənməyi unutmayın. Videomuz daha üzdə olsun, daha çox adamın qarşısına çıxsın. Kanalımız gecədə inkişaf edəsin ki, yeni paylaşımlar tez-tez gəlsin. Və qabaqcadan düzəltdiyimiz kağızı 22 diametrli qabı qoyuruq. Bu biskvit gözəl insanlar yalnız və yalnız 22 diametr üçündür. Deyin bilərsiniz, bu resept ancaq 22 diametr üçündür. Və içliyimizi qaba tökürük, qabaqcadan qızdırılmış soba
150 dərəcədə, 150-160 dərəcədə əsasən biskvitlər bişir, biskvit bişir. O da sobadan asılı olaraq 150-160 dərəcədə dəyişir dərəcə. 40-45 dəqiqə ərzində, bəzi sobalara görə 55 dəqiqəyə də hətta bişir. İndi mənim sobamda məsələn 45-50 dəqiqəyə biskvit bişir və 150 dərəcədə 50 dəqiqəyə biskvitim bişdi. Bu şəkildə indi sizə bişmə anını da göstərirəm. Gördüyünüz kimi bu şəkildə də qalxıb gözəl şişib. Hissə-hissə də bacardığım qədər çəkmişəm ki, bişmə anını da görəsiz gözlərinizlə. Və biskvitimizin bişmə anının sonları duyacaq bu. Və gördüyünüz kimi biskvitimiz hazırdır.